Şəmkirdə ölümlə nəticələnən yol nəqliyyat hadisəsi baş verib. Hadisə Bakı-Qazax magistral yolunun rayonunun Könüllü kəndi ərazisindən keçən hissəsində qeydə alınıb. Hərəkətdə olan VAZ 2107 və Mercedes markalı 2 minik avtomobilin toqquşması nəticəsində bir nəfər ölüb, biri az yaşlı olmaqla 3 nəfər xəsarət alıb. Yaralılardan qadın 1987-ci il təvəllüdlü Nigar Hacıyeva və onun 6 yaşlı övladı xəstəxanaya yerləşdirilib. Qadının ərinə ambulator yardım göstərilib, faktla bağlı araşdırma aparılır.